İnsanın immun sisteminin sağlamlığı onun psixoloji vəziyyətindən asılıdır. Bunu Rusiyalı epidemiolog, akademik və professor İqor Alekseyeviç Qundarov deyib. Biz çox sayda araşdırma apardıq. Nəticədə sübut etdik ki, immunitetin sağlam olması insanın psixi vəziyyətindən çox asılıdır. Qorxu, panika, kədər, qəzəb kimi əhval-ruhiyyə halları immunitet sistemini bloklayır. Əks vəziyyətdə isə sevinç, əminlik, hər şeyin normal və yaxşı olması bakteriya hücumlarına qarşı gələrək immunitetin sağlamlığına müsbət təsir göstərir deyə professor izah edib.